Sübhə qədər can evində töyüşüyən bir yuxu var, bir rüya var. O mənəm. Sinən altda qərib siyən, yayxanan bir xəyal var, bir xülya var. O mənəm. Ay durnalar zərrə boyda bəbəkdə, min aləm var hər yarpaqda, ləçəkdə. Məni duyan, məni anan ürəkdə, saçaqlanan bir ziya var. O mənəm. Sevinç qəmin ayağının altında, şər şeytanın barmağının altında, bu gərdişin damağının altında yağış döyən bir qaya var. O mənəm. O mənəm mi sac içində qovrulan, qor darayan, külü göyə sovrulan, sakitliyim.